Salam, Təbrizdən telefon vururuq. Azərbaycanın xain ziddi xalq rejimi, xalqın etirazat mitinglərini boğmaqdan nə məqsədi güdürlər? Sağ olasınız. Thank you, young man. Good to see you. Hey, young man, good to see you, good to see you. You actually beat the Hey, young man, good to see you. Okay. Good to see you, young man. Yeah. Yes.